Mehman bəy, demək Allah rəhmət eləsin, bu yaxınlarda Aydan Xırdalanlı rəhmətə getdi. Bəli, Allah rəhmət eləsin. Bizim həmkarımız idi, dostumuz idi. Bəli. Əslində Aydan Xırdalanlı ANS-də digərsindən bəli öz məşhurluğunu qorudu. Hətta meyxanaçılar arasında belə deyək də populyarlığını, hətta xəstə olduğu vaxtlarda belə populyarlığını itirmədi. Bəli. Aydınla bağlı hansı xatirələr var ki, bölüşə bilərsiniz? Və Aydının ümumiyyətlə Aydın meyxanada hansı səviyyədə idi və yaxud da bəzi statuslarda yazıldı ki, Aydın şair olsaydı daha çox tövbə verərdi, heyf ki, meyxananı seçdi. Bu fikirlərə münasibətiniz necədir? Yox, mən deməzdim. Aydının bədahətən demək qabiliyyəti, yazmaq qabiliyyətindən daha artıq idi. Aydın şair deyəndə Aydının elə bir, məsəl üçün, ümumiyyətlə meyxana deyənlər, meyxana, məsələn, mən bugün qəzəl yazaram, şeir yazaram ki, meyxana deyənlərin içində şair kimi qiymətlənirəm. Amma şairlərin içində elə meyxana deyənəm, yəni ki, o şeirin məni bir o qədər, yəni o dəyərə minməz. Çünki belə bir şeydir ki, bu nə qədər bədahətən deyəcəksən, o qədər yazmaq qabiliyyətində bir o qədər güclü olmazsan, oturarsan o şeir aləminə, qəzəl aləminə yazıya vurarsan özü, bədahətən demək qabiliyyəti itirərsən. Haradasa bu ayrı-ayrı şeylərdir. Meyxana deyənlərin içində qəzəl yazanlar olub, yaxşı yazanlar da olub, amma haradasa bu, məsələn, elə meyxana deyən, məsələn, qəzəl yazan meyxana deyən, Məşir Baba da yazırdı, şeirlər yazırdı, Aydın da yazırdı, Mahir Cürət də yazır. Yəni, bizim də bir iki dənə şeirimiz var, hansı ki, şairlər də bəyənirlər, amma ki, o demək deyil ki, biz artıq o şairlərin içində çıxıb, oturub hansı bir, biz də onlardan biri elə deyilək, gəndə hara geçsə, meyxana şairləriyik. Amma onu da bacarıq, belə deyək. Qaldı Aydının ki, belə olmağı, Aydın güclü meyxana deyən idi, sənət atılmamız bir yerdə olub, Aydınla biz heç hələ tanımayan vaxtlarımızdan bir yerdə olmuşuq. Mən bir neçə efirlərdə demişəm, Aydınla biz 94-cü, 95-ci illərdən bir yerdə olmuşuq. Hətta Aydın onda sənətin üstündə oxuyurdu, universitetində oxuyurdu, yəni biz görüşürdük. Bir neçə də sənətdən uzaqlaşmaq istəyirdik, harada biz də təzik göstərmişik, yox, sən bizə lazımsan bir yerdə, belə. Sonra Aydın, Namiq, Aydın Qaraçıxur, Namiq və mən üçümüz üçdəyi yaratdıq, toylara bir yerdə getdiyik. Namiq mənə? Hə? Namiq mənə Qaraçıxur? Yox, yox, Qaraçıxur. Üçümüz bir yerdə getdiyik və sənət atmaz bir yerdə oldu. Bizə üçdəyi, üç nəfər deyirdilər, həmişə bir yerdə toylara gedirdik. Bizim belə, yəni, sənət atılmaz bir yerdə, bu Aydın mən halına qalaqdım. Aydının xəstələnməsi, belə deyək də, yəni bu məlum bir şey idi. Aydın öz müsahibələrinin birində də narkotik istifadə etdiyini boynuna alırdı və gənclərə məsləhət görürdü ki, bu vərdişdən uzaq olsunlar. Yəni, siz həmkar olaraq necə kömək eləməyə çalışdınız ondan ki, bu yerdən geri dönsün və yaxud da... Mən o mövzuda danışmaq istəmirəm. Sadəcə olaraq bizim Aydına həmişə dəstəyimiz olub ki, Aydın bizlə bir yerdə olsun. Aydın, yəni, haçan dara düşübsə, mən xoşlamıram belə şey deməyə. Bəzi insanlar var ki, kiməsə bir dənə nəsə eləyən kimi çıxıb atılar efirdə ki, mən filan getirməyədən, filan şey elədim, filan uşaqdım, filan ki, xəstə filan şey elədim. Amma biz Aydın bugünə qədər bir barmağına daş deyəndə həmişə mən onun yanında olmuşam. Balaca dara düşəndə mən onun yanında olmuşam. O da həmişə hardasa nəsə olan kimi, çətinliyi olan kimi bizim yanımızda olurdu, bizə müraciət edirdi. Biz Aydınla dost olmuşuq. Belə deyək də, Mehman bəy, mən öz dostlarımdan, məsələn, yaxın dostlarımla birində nəsə bir pis vərdiş görəndə və yaxud da nəsə görəndə mütləq qaçıram onu, bir qurtarmağa çalışıram. Amma siz faktik olaraq qurtara bilmədiniz Aydın Xırdalanlını. İndi siz, yəni, deyəm ki, mən o mövzuya qayıtmaq istəmirəm, amma dilimdə dedim ki, Aydın elə bir anı olmayıb ki, çətin anı olmayıb ki, mən onun yanında olmayayım, biz dostlar onun yanında olmayaq. İndi nəsə baş verirsə, Ləkin, insanın özündən asılıdır. Mən yol gedirəm, yolda quyu görəm, o quyuya düşürəmsə də məndən asılıdır. Quyudan mənə dostlarım çıxarır, ev qabadır ki, quyuya düşürəmsə, o da yəni mənim özündən asılıdır. Yəni ki, mənim həyat yolum özündən asılıdır. Mənə ancaq ətraf mühit insanlar mənə məsləhət verə bilər, kömək edə bilər. Biz də yəqin ki, həmişə yanında olmuşuq, dost olmuşuq biz ona bir yanda qalmamışıq heç vaxt.